Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Allah subhanahu wa taala Tövbe surəsinin 40-cı ayəsində peyğəmbərin mağaraya gəlməsi haqqında söhbət edilir. Yəni peyğəmbər ağac olur ki, xəbər tutur ki, müşriklər buna qarşı suikast etməsi dilər və peyğəmbər şəhərdən çıxır və daxil olur mağaraya. Allah subhanahu wa taala peyğəmbərə nicat verir. Tövbe surəsinin 40-cı ayəsində oxumazdan öncə bu tövbə surəsi e, hamiya məlumdur, hamının azından eşitdiyi bir məsələdir və bu bu e, ayə barəsində bu ayəl verilən təfsirlər var və adətən bütün verilən təfsirlərin əksəriyyəti eyni formadadır və tarixi kitablarında da bu hadisəni qeyd ediliblər və bu ayəyə istinad olanlaraq və hədis kitablarında da təhriri biləm amma mən istəyirəm xülasə şəklində, qısa bir şəkildə həmin o təfsiri inşallah sizin xidmətinizdə çatdıram və sonra Tövbe surəsindən oxuyarıq və görərik ki, bu verilən təfsir, bu verilən məna həqiqətən də Tövbe surəsinin 40-cı ayəsi ilə uyğundur yoxsa yox. Yazılır ki, peyğəmbər qəbər tuturca ocaq olur ki, müşriklər ona qarşı sui-qəsd etmək istəyirlər, şəhərdən çıxır. Və şəhərdən çıxanda yolda Əbubəkrə görür. Bəzilərinəqidəsinə görəb elədi. Və bəzilərinəqidəsinə görə belədir ki, peyğəmbərin evinə, Əbubəkrin evinə gedir və Əbubəşiri evdən götürür, çıxıb gedirlər. Və bəzilərinəqidəsinə görə belədir ki, heç orada Əbubəkr olmayıb, başqa bir şəxs olub. Bizim qəsnimiz budur. Orda Əbubəkr olub yoxsa yox? Bizim qəsnimiz bu ayənin təfsiridir görək nədir. Fərz edək ki, Əbu Bəkrinə yolda rastlaşıb və Əbu Bəkrini də özü ilə götürüb gediblər. Bunlar gedirlər, çatırlar mağaraya və girirlər mağaranın içinə. Bir müddətdən sonra o şəxslər, müşriklər ki, istidilər peyğəmbərə şahid eləyərlər və peyğəmbərə sui-qəsd edirlər. Onlar da gəlib çatırlar mağaranın qarşısına. Və mağaranın qarşısına çatanda görürlər ki, mağaranın qarşısında bir hörümçəy toru var. Bur məsələn köhnə bir dənə tordur. Görünürsə tordur. Və bəzilərinin nəzərincə 2 dənə göyərtçin olulur orada da. Ki göyərtçin orada yuva qurur və bunlar fikirləşirlər ki, əgər burada bir şəxs bura girsə, bura gəlsə, burada heç vaxt tor olmasın. Görünürsə tor olmasın. Və xüsusən də burada göyərtçin olmasın. Burada kimsə gələrsa, burada göyərtçin olmasın. Bunlar bunu görürlər, çıxıb gedirlər yəni peyğəmbərin onlara verdiyi nicat, onları qoruduğu elə bu mənanadır. Bu cür təfsir edirlər. İndi baxaq görək Tövbe surəsinin 40-cı ayəsində Allah Subhanahu Taala dediyi dəstək, kömək, bunların verdiyi, bu cür verdiyi mənanadı yoxsa? Bismillahirrahmanirrahim. Yox? Tövbe surəsi 40-cı ayə. Izhuma fil-ğari. Mağarada idilər ikisi. Bu ikisi mağarada idilər. Iz yaqulu li sahibih. Öz dostuna deyirdi ki, yanındaqına deyirdi ki, la tahsan. Qoqma. Inna Allaha ma'ana. Allah bizimledir. Qoqma, narahat olmacın am. Fa anzala Allahu sakinatahu alayhi. Allah hani o vaxtı ona bir cəhatlıq, ona bir ağramlıq nəsib elədi. Ve ayyadahu və onun müdafiə elədi. Nəyinə müdafiə elədi? Bir junudin, əşərlərlə müdafiə elədi. Yaxşı, nə cür əskərlərlə müdafiə elədi? Lam taravha. Siz onları görə bilməzsiniz. Lam taravha. Siz onları görə bilməzsiniz. Yəni sizin görə bilməyəcəyiniz əskərlərlə Allah subhanahu va taala onu qorudu. Yaxşı, o mağaranın qarşısında olanlar O göyərcinini gördülər yoxsa yox? O göyə, e, o onlar hörümçək torun gördülər yoxsa yox? Bəli yani gördülər. Bəs nəzur olursan bura, sən burada bu mənanı verirsən. Allah Subhanahu Taala deyir ki, görünə bilməz sizə görünməyəcək askərlər. Siz o askərləri görə bilməzsiniz. Allah bu sözü dediyi halda sən nəzur görünən bir göyərcinini və ya o da burada hörümçək torun poi məsallara gətirirsən. Və bu ayə təfsir olaraq deyilir. Bir aldı ki Allah Subhanahu Taala deyir ki, o bürünə bilməz. O da görüşməz. Əskərlər mən mən müdafiə elədim onları. Baxın burada əslən Göyərçinə və ya Hürmiçə turne etməyə ehtiyacı yoxdu ki. Baxın Allah Subhanahu Taala bir insanın mangaranın qarşısına gətirə, onun qəlbinə bir dənə qorxu salar. Onun üzəyinə bir də qorxu salar. Heç o insan gilməz omaq mağaranın içinə çıxıb gedər. Orda ehtiyac yoxdur güərcin olsun və ya hətta hörümçək toru olsun. Baxın, Allah Sübhana Taala deyir ki, görə bilməzsiniz. Görə bilməzsiniz dediyi halda nə cür olur ki, buna görünən bir hörümçək və ya yoxda güərcin mənası verilib insanlara təbliğ olunur. Görə bilməzsiniz. Deməli bu ayəyə təfsir olaraq və ya yoxda Qur'an kitablarında verilən göyərtin və yaxud da e, hörmət çay toru yanlışdır. Burada bu məna yanlışdır çünki Allah Subhanahu taala deyir görə bilməzsiniz. Və göyərtin və hörmətçə göründüyü üçün bu mənalar üçün məqbuldur.